Yanvarın 19-u saat 11:00 olan məlumatına əsasən, ölkə ərazisində yağıntılı hava şəraiti davam edir. Bəzi yerlərdə sulu qar yağır, ayrı-ayrı yerlərdə intensiv xarakterlidir. Bu barədə Bölgə TV-yə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Yağan qarın hündürlüyü Əlibəy və Lerikdə 39, Şahbuzda 35, Kəlbəcərdə 32, Sarıbaşda 30, Laçın və Qubadlıda 23, Yardımlıda 20, Kişçayda 19, Xızıda 18, Xaltanda 16, Qırızda 15, Şuşada 13, Şamaxı, Qobustan və Lazada 12, Xınalıqda 10, Xankəndidə 9, Şahdağda 7, Qubada 6, İsmayıllı, Xocalıda 5, Ceyran çöl və Sədərəkdə 4, Füzulidə 3, Qəbələ və Gədəbəydə 1 sm-dir. Düşən yağıntının miqdarı Cəlilabadda 38, Astarada 37, Lənkəranda 32, Neftçala və Cəbrayılda 16, Beyləqan və Yevlaxda 14, Mingəçevirdə 13, Ağdam və Tərtərdə 12, İmişli və Zərdabda 10, Xaçmaz və Balakəndə 9, Bakıda və Abşeron yarımadasında, eyni zamanda da Bərdədə 8, Oğuz və Neftalanda 7, Kürdəmir, Biləsuvar və Şərurda 6, Ağstafa, Şabran, Sabirabad və Gəncədə 5, Şəmkirdə 4, Goranboy, Tovuz və Göyçayda 3, Şəmkir və Şirvanda 2, Daşkəsən və Naxçıvanda 1 mm-dir. Bir sıra ərazilərdə qərb küləyi əsir. Küləyin maksimal sürəti Neftçalada 20, Goranboyda 19, Naftalanda 18, Biləsuvarda 16 m/saniyədə güclənir. Şərur, Gəncə, Zaqatala, Qax, Şamaxı, Qırız, Daşkəsən, Gədəbəy, Göygöl, Balakən, Şəki, Qusar, Göyçayda duman müşahidə olunur. Görünüş məsafəsi 500 metrədək məhdudlaşır. Havanın minimal temperaturu Bakı və Abşeron yarımadasında 2, Aran rayonlarında 3 dərəcəyədək isti, Naxçıvan Muxtar Respublikasında 10, Dağlıq rayonlarda 12 dərəcəyədək şaxta qeydə alınıb. Rəna Rövşənqızı, Bölgə TV.